Dünyada hər ölkədə düyü üçün hər cür qarnəllər var. Nəzər bizimlə mətbəxdə var, səbzi, ağqarası, ləvəngi. Rusiyada da gedir fisincan, narlı, qozlu, soğançaqlı, soqulsuz. Ləvəli də nə burada yaxşıdırsa, burada ən çox işi görür vaxt özü. Yəni hamısını qazana yığandan sonra balaca qodda baxır, yəni nə əti işlədilir, yəni qoyun əti, mal əti. Mən bu resepti işlədirəm ördəyətim. Və ev ördəyi olanda hər, hər cür vaxt olur, yəni necə deyilir, cavan ördəy, qor, qoca ördəy, yəni onunla götürəndə hədəfə bişirmə vaxtı dəyişilir. Demə vaçəkir hardasa 2 2 saat, yarım, 3 saat soğ iri tikələrlə ördəyi saxlayıram. Çünki bu uzun vaxt bişdiyinə görə onsa da bağazalaşacaq. Onu hırda-hırda eləməyə mənasısı yoxdur. Və yağı üstündə saxlayıram. Elə adam var ki, yağı ləğv eləyirik. Mən isə xoşlayıram yağın özünü saxlamağı, çünki yağda bişəndə, öz öz yağında bişəndə o tam başqa bir aroma alır. Həm də ki, Fransa da bərançı bir metodu var. Yazın üçün, tam yazın içində bişirməyə on adı gedir konfi. Yəni ki ördəyin yağında, elə bil ki 1 litr ördək yağında, məsəl belə ördəyin öz ətinin balaca qotda, yəni qızarma da deyil, o, o qaynamadır deyilir. Orada tox deyək bir temperatur olur. Həmin o metodunda demə olardı ki, həmin bu fincan içdə i̇şte ondadakı yağ həmişə dadlıdır. Yəni kərə yağı, quyruq özü, yağ, yağdır bütün ləzzət onun özündədir. Ona görə də bütün bişirmə olur burada bir qazanda. Qazan. Özdəyə rəng verəndən sonra həmin orada dibində nə qalırsa, orada əlavə eləməyə soğanı, qov, sarı kök və bütün qalan nə varsa hamısını və qaynadmaq balaca qazda. Nə olur ki, ən vacibi bu yeməydə həmin bu qızartma momentidir. Çünki qızartma qızarılmış fdx dad onun özündədir. Necədir? Yəni qızarılmış kartoşka, tabağa və bütün belə cibi yeməkləri daxdıdır, çünki necə olsa da qızarılmışlar həmişə dadlıdır. Ona görə bu momenti buraxmaq məsləhət deyil və bir də buzlamaq. Duzu əlavə etmək lazımdır ehtiyatla, çünki axırda suyu qıranda o lav dözdə qala bilər və onda da heç nə dəyişməyəcək. Ona görə də ən axırıncı momentdə saxlamaq lazımdır. Nar şirəsi barədə, nə burada, burada da variantlar çoxdur. Yan nar şirəsi özü, yan nar şirəsi, nar şarabla qarışır ya da ki, birdən nar soku tapılmasa, məşdədə işte nə olar? Su nar şarabla qarışır. Turuş effektini almaq üçün istifadəmək olar limon suyu və ya limon naikis qozar. Yədadəki eksperimentlərimə görə hər cür üsulla şəxsən özümü xoşlayıram. Nar şirəsi nar şarabla qarışır. Nar şirəsini su ilə qazana əlavə eləyəndə qaynam, qaynamağa başlayan kimi üstünü örtmək lazımdır bişirmək kağızı ilə. Onun mənası məhzondur ki qaynayan vaxtdır. Su ilə də tez qırılmayacaq ki, yadımın gözü həmişə orada olmamaq üçün. O çox rahat bir metoddur. Ona görə də rahat yatdan çıxadmaq olar bu yeməyi 1-2 saatlıq qaynayan vaxtı. Amma nə tərs olsa da məsləhət deyirəm, diqqət olsun orada. Bişəndən sonra necə görünsənir, çox sulu qala bilər və burada iki cür variant. Ya suyun qırmaq istənilən qatlıqə qədər ya da. ya da ki su əlavə eləməyib və düyünü bişirmək olar həmin o suyun özündə. Ya da ki yağı yağ əlavə eləmək üçün ən yaxşı variant onu soyutmaq və soyudandan sonra üstündən qaşıqla yığılmalı olar. Və bu da belə nuş olsun gələn görüşlərə qədər.